Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Ukraynanın Jitomir regionu tam azad edilib. Yeni Sabahs xəbər verir ki, bu barədə Jitomir Regional Dövlət Administrasiyasının rəhbəri Vitali Bunechko Telegram kanalında bildirib. Jitomir regionunda düşmən geri çəkilib deyə administrasiya rəhbəri qeyd edib. Vitali Bunechko müharibənin hələ bitmədiyini vurğulayıb. Biz Ukraynanı döyüşü davam etdirmək üçün lazım olan silahlarla təmin etməyə davam etməliyik. Yeni Sabahs xəbər verir ki, bu barədə ABŞ Prezidenti Joe Biden bildirib. O, Buçada baş verənlərə də münasibət bildirib. Biz bütün faktları toplamaq məcburiyyətindəyik. Yəni, əlimizdə faktlar, sübutlar olsun ki, bunu törədənlər müharibə cinayətlərinə görə mühakimə olunsunlar. Buçada baş verənlər dəhşətlidir və hamı bunu görür. Putin hərbi cinayətkardır, Biden vurğulayıb. O nə sazişdir, bu nə çıxışdır, mümkündür ki onların Qarabağda nəsə etmək niyyətləri var. Belə görünür ki, Azərbaycan ordusunun Qarabağdakı dislokasiya tədbirləri təkcə separatçıları və İrəvandakı hakimiyyəti deyil, Rusiyanı da narahat edib. Bunun nəticəsidir ki, Azərbaycanla bu ilin fevralında müttəfiqlik sazişi imzalayan Rusiyanın müxtəlif media qurumları və deputatları anti-Azərbaycan isterikası yaşayır. Münasibətləri süni şəkildə gərginləşdirməyə çalışırlar. Görünən budur ki, Ruslar Azərbaycanın Qarabağın bütün ərazisində öz suverenliyini bərpa etməsinə imkan vermək istəmirlər. Azpolitiko Info bu mövzunu Milli Məclisin deputatı Vahid Əhmədovla müzakirə edib. Ermənistanın baş naziri Nikol Paşinyan hökumət iclasında bəyan edib ki, Qarabağdakı sülhməramların məsuliyyət zonasında olan erməni silahlı dəstələrini ərazidən çıxarmayacaq. Arqument belədir ki, əgər silahlılar çıxacaqsa, bu zaman erməni əhalisi də çıxmalı olacaq. Azərbaycan isə əvvəldən Ermənistan ordu birliklərinin əraziden çıxarılmasını, daha sonra separatçıların silahsızlaşdırılmasını tələb və təkid edir. Belə bir-birinə zidd mövqelər fonunda proses hansı istiqamətdə inkişaf edə bilər? Ermənistan Qarabağda olan qoşunlarını çıxarmalıdır və bu bizim bir mənalı mövqeyimizdir. Bu mövqədə açıq deyilir. Söhbət ondan gedir ki, 2020-ci ilin 10 noyabrında üçtərəfli saziş imzalanıb. Bəyanamədə göstərilib ki, Qarabağda Ermənistan silahlı qüvvələri olmamalı və olanlar çıxarılmalıdır. Amma təəssüflər olsun ki, keçən müddətdə bu istiqamətdə heç bir iş aparılmayıb. Əksinə, orada məlumatlar gəlir ki, xəndəklər qazırlar, mövqələrini bərkidirlər. Əgər sən adını Rus sülhməramlısı qoymusansa, o zaman sazişdən doğan müddəları həyata keçirməliydin. Burada iki məqam var. Ukrayna səbəbindən Rusiya-Qərb münasibətləri kəskin şəkildə gərginləşdi. Dünya faktiki olaraq Rusiyaya qarşı vahid platformada birləşdi. İndi onların hansı müharibə olacağını öz əllərində saxlamaq niyyətləri ola bilər. Abxaziya və Osetiyada referendum keçirmək, Donbassı tam ələ keçirmək istəyirlər. Mümkündür ki, onların Qarabağda da nəsə etmək niyyətləri var. Amma bu elə belə məsələ deyil. Onsuz da sülhməramlılar orada uzun müddətə qala bilməzlər. Son xəbərlərə görə onların müəyyən hissəsi çıxarılaraq Ukraynaya göndərilib. Ümumiyyətlə, bu hərbi kontingent onsuz da oradan getməlidir. Qərb də təklif edir ki, Azərbaycan və Ermənistan oturub iki tərəfli saziş imzalasın. Amma sülh sazişi və münasibətlərin qaydaya salınması ilə əlaqədar olaraq Bakı İrəvana 5 təklif verib və təəssüflər olsun ki, onlara cavab almayıb. Rusiya-Azərbaycan gərginliyi fonunda Böyük Britaniyanın Silahlı Qüvvələr Naziri James Hippinin Bakıya səfəri, Nazirin Şəhidlər Xiyabanını ziyarəti və oradakı açıqlamaları diqqəti cəlb edir. Bəzi mütəxəssislər bu səfərin daha çox mesaj xarakterli olduğunu bildirirlər. İngiltərə dövləti hər zaman Azərbaycanı müdafiə edib, 44 günlük vətən müharibəsi zamanı da yanımızda olub. Çünki İngiltərə ilə Azərbaycan arasında ciddi iqtisadi əlaqələr var. Dövlət başçılarının da münasibətləri yaxşıdır. İngilis nazir Bakıya səfəri zamanı Şəhidlər Xiyabanına gedib oranı ziyarət edib. Bu təsadüfü deyil, həmin xiyabandakı şəhidlərimizin kim tərəfindən öldürüldüyü məlumdur. Həmçinin hərbi sahəyə baxan şəxs səfərə gəlirsə, dövlət başçısı və hərbi nazirlə görüşürsə, deməli burada hərbi məsələlər müzakirə edilə bilər. Diqqət edəndə görürük ki, Rusiyanın Ukraynada apardığı müharibəyə qarşı ən sərt mövqe tutan ölkə də elə Britaniyadır. Ümumiyyətlə bu səfəri yalnız müsbət qiymətləndirmək olar. Müharibə əvvəldən təşkilata baxımdan düzgün getmədi. Hərb elmində hazırlıq atəşi anlayışı var. Aktiv şəkildə hücuma keçməzdən əvvəl qarşı tərəfin müdafiə xətlərindəki müqaviməti qırmaq üçün edilən bombardımana deyilir. Rus ordusu çox qısa müddətdə bunu tətbiq etdi. Eyni vaxtda 5 qoldan hücuma başlayan Rusiya hərəkatın ağırlıq mərkəzi ilə bağlı problemlər yaşamağa başladı. Bu sözləri Axarazda açıqlamasında terror və təhlükəsizlik məsələləri üzrə ekspert Abdullah Ağar deyib. Onun sözlərinə görə müharibəni qısa müddətdə qazanacağını ümid edən Rusiya qarşı tərəfin əzmini qırmağı bacarmadı. Müqayisə üçün demək istəyirəm ki, ABŞ İraqı işğala başlamadan öncə 6 gün hazırlıq atəşi tətbiq etdi. Lakin bugün Rus ordusunda yalnız 45 dəqiqə davam etdi. Nəticə etibarilə Rusiya-Ukrayna ordusunun mövqələrini dağıtmağa müqavimətini, inancını və əzmini qırmağa
nail ola bilmədi. Digər bir səbəb isə döyüşlərin yaşayış məntəqələrinə keçməsidir. Yəni, nə qədər güclü olmağınızdan asılı olmayaraq belə döyüşlər sözün əsl mənasında üzbəüz getdiyi üçün nəticələr qədər ağır olur. Əgər indi hansısa bir aldatma yoxdursa, fikrimcə müharibə öz güc dinamikasını yaratmağa başlayır. Abdullah Ağar Donbasda gözlənilən ağır döyüşlərin nəticəsini müharibənin və müzakirələrin taleyini müəyyən edəcəyini vurğulayıb. Ukrayna ordusunun müharibənin və müzakirələrin taleyinə gedişatına təsir edəcək əsas hissəsi Donbasda Lugans və Donetskan separatçıların mövqelərinin tam qarşısında yerləşir. Əgər Rus ordusu oradakı cəbhədə mövqe tutan Ukrayna əsgərlərini mühasirəyə almağa, yaxud onlara yan və arxa cinahlardan zərbə vurmaq yolu ilə nizamı pozmağa nail olsa, müharibənin taleyini öz xeyrinə dəyişə bilər. Ukraynada Rusiyaya qurulan ən böyük tələ müharibənin geniş məkana yayılmasıdır. Bir partizan hərəkatı yer altından idarə olunan hərəkat və yaşayış məntəqələrindəki döyüşlər hər iki tərəfi yorar. Lakin Rus ordusu daha çox yorular, həm də dağılmalara məruz qalar. Çünki Ukraynanın ərazisi böyüdür, əhalisi, silahı ordusu var. Eyni zamanda Ukrayna ordusu öz ölkəsində döyüşdüyü üçün reliefə qarşı tərəfdən çox bələddir, əhali də orduya kömək edir. Bu, Rusiyanın başına hürülmüş bir corabdır. Rusiya öz siyasi etirazları ilə real vəziyyət arasında ABŞ isə nüvə gücünə sahib olan bir ölkə ilə müharibənin uzanmasının və fərqli mərhələlərə keçməsinin qarşısını almaq üçün bir balans qurmalıdır. Burada əsas məsələ Ukraynanın iradəsidir. Ukraynanı çox vaxt zəif hesab edirlər. Ancaq rəsmi Kiyev gücü müqavimət hərəkatı təşkil etmək, ağlı siyasət yolu ilə üzərində oynanan böyük oyunu poza və öz haqqını özü ala bilər. Ermənilər sülh haqqında danışa-danışa geniş təbliğat aparırlar. Bu sözləri Yeni Səbaza siyasi şərhçi Qabil Hüseynli deyib. O, Ermənistanın Xarici İşlər Naziri rəhbəri Ararat Mirzoyanın İtaliyalı vəzifədaşı Luis Di Maio ilə görüşdə Azərbaycanla sülh sazişi imzalamağa hazır ifadəsini şərh edib. Onlar öz övlətlərinin güya sülhə can atmasına, Azərbaycanın isə sülh prosesini ləngitməsini təbliğ etməyə çalışırlar. Amma Azərbaycan bütün dünyaya bəyan edib ki, Ermənistanı bu bəndən ibarət şərtlərini göndərib və bu məsələ ətrafında İrəvan-Bakı ilə məsləhətləşməlidir. Mənə elə gəlir ki, erməni tərəfi sülh sazişinin prosesinin uzadılmasında çox da maraqlı ola bilməz. Çünki onlar kommunikasiyaların açılmasında, o cümlədən Zəngəzur dəhlizi məsələsində ciddi məğlubiyyətə düçar olub. Ermənilər indi yanıb yaxılırlar ki, niyə vaxtında Zəngəzur dəhlizindən eləcə də Qazax İcavan dəhlizindən istifadə etməyə icazə vermədi. Qabil Hüseynli əlavə edib. Aprelin 6-sında Brüsseldə Avropa İttifaqı Şurası sədri Habelə Azərbaycan və Ermənistan liderləri görüşəcəklər. Əgər Paşinyan yenə də hansı bir siyasi manevr ələ atsa, onda Azərbaycan dəfələrlə dediyi kimi məsələnin başqa variantını seçməyə məcburiyyətində qalacaq. Hər halda, aprelin 6-sı çox şey aydınlıq gətiriləcək. Haylar sülh barədə çox uydurma arqumentlər irəli sürürlər. Hətta Azərbaycanı qınayırlar ki, sülhə meyilli deyilik, hər variantına üstünlük veririk. Qarabağdakı silahlı dəstələri gücü yolu ilə çıxarmaq istəyirik. Qısası yaranmış vəziyyətdən onlar öz təbliğatları üçün istifadə edirlər. Ukraynada edamların həyata keçirilməsi əvvəldən Rusiya prezidenti Vladimir Putinin planında olub. Navarataraz məlumat verir ki, bunu Böyük Britaniyanın Xarici Kəşfiyyat İdarəsinin MI6-nın rəhbəri Richard Moore bəyan edib. Richard Moore sosial şəbəkə vasitəsilə yaydığı açıqlamasında vurğulayıb. Biz bilirdik ki, Putin Ukraynaya müdaxilə planına öz hərbçilərinin və kəşfiyyat xidmətinin orada məhkəməsiz edamlar həyata keçirməsini də daxil edib. Hazırda Ukraynanın azad olunmuş yaşayış məntəqələrində dinç sakinlərin edam edildiyini təsdiqləyən dəhşətli xəbərlər adamın qanını dondurur. Xatırladaq ki, 2014-cü ildə Ukraynanın Kırım yarımadasını tam Donbas bölgəsini qismən işğal edən Rusiya 2022-ci il fevralın 21-də bu ölkəyə qarşı yeni təcavüzə başlayıb. Fevralın 24-dündən isə orada total müharibə aparır. Ukrayna xalqının və ordusunun gücü müqaviməti ilə üzləşmiş Rus qoşunları martın sonlarında bəzi məntəqələrdən, o cümlədən paytaxt Kiyev ətrafında geri çəkilmək məcburiyyətində qalıb. Azad edilən yaşayış məntəqələrində Rusların dinc Ukraynalılara kütləvi şəkildə qətlə yetirdiyi bəlli olub. Kütləvi məzarlıqlar aşkar edilib. Rusiya hərbiçiləri yeni qüvvələr toplamaq və hücum istiqamətini dəyişmək üçün Çernigov və Sum vilayətlərindən geri çəkilirlər. Axar.az xəbər verir ki, bunu Ukrayna Müdafiə Naziri Aleksey Reznikov xalqa müraciətində deyib. O bildirib ki, hazırda Xarkov, Lugansk və Donbasda ağır döyüşlər gedir. Qoşunlarımız Rusiya hərbiçilərini Xersondan geri çəkilməyə məcbur edirlər. Çernigovda durum çətin olaraq qalır. Mariupolda müdafiəçilər qəhrəmancasına döyüşürlər.
Rusya-Türkiye münasibətlərinə yersiz qırışlar verməmək üçün Rusya sülh məramları təmkinli olacaq. Orada az xəbər verir ki, bunu Ermənistan Siyasi Elmlər Assosiasiyasının icraçı direktoru Benjamin Pogosyan deyib. Onun sözlərinə görə, Azərbaycanın irəliləməsi halında Rusya sülh məramları müqavimət göstərməyəcəklər. Ruslar Qarabağda iki şeyə icazə verməyəcəklər. Sülh məramların məhv edilməsi və böyük yaşayış məntəqələrinin ələ keçirilməsi. Sabah azərbaycanlıların Ağdərəyə daxil olacaqları təqdirdə Rus sülh məramların müqavimət göstərəcəklərini az mümkün hesab edəm deyə Pogosyan vurğulayıb.